Çox sağ olsunlar ki, məhkəmə də ədalətli hökm çıxartdı. İndi provasiya veriblər. İnşallah ki, 11-də evdə olmalıyam. Yəni, inşallah 1 il 8 ay cəza kəsildi. Şükür olsun Allahın birliyinə. Sağ olsunlar, himayəsiz addım atdılar, var olsunlar. Allah vəkilimizdən də, hakimimizdən də hamısından razı olsun. Razı qaldım hamısından. Çox sağ olsunlar ki, balamı xəstə balamı mənə təhvil verdilər. Ürəyim əməliyyat olacaqdı. Balamı gözləyirdim, balam çıxsın. Şükür Allahın böyülünə. Sağ olun, siz də Allah var eləsin.